Bayramov İntiqam Rafiqoğlu, 7 illi. Ailəmi, uşağımı burada saxlayıram. Müddət təzəli sədir. Hörmətli cənab prezident və Mehriban xanım və icra hakimiyyəti təzə qanun çıxarır. Zibil yeşiklərə yaxın getmək olmaz. Niyə? O, gəl bu təmizlikdir, ancaq bu işə polis işçiləri, jekin işçiləri qoşulur. Qapıdan qoğalı ilə pəncərədən girirəm. Pəncərədən qoğalı qapıdan girirəm. Onu gedir uşağım. Mən ki uşağı nə ilə saxlamalıyam? Bilmirəm, sən ailəsən, subaysən. Uşağın vəziyyəti çətindir. Mən belə vaxtı, bayram vaxtı zibilin bir önünə keçmişəm. Yəni, kardon yığıram, plasmas yığıram, araba neşdirəm. Bir dənə Mehriban xanımdan və cənab prezidentdən xahiş eləm ki, yəni bizim çörəyimizə bahis olmasın da. Yəni bizdə dolanışığımız bundan çıxır. Və icra hakimiyyətinə xahiş eləm ki, bu elədiyi hoqqanı ortadan çıxartsın. Hə, bu hoqqa görə bu təzəyət də çıxıb. Yəni icra hakimiyyəti biraz acdır. Aha. İcra hakimiyyəti qəşək yemək istəyir. Yəni aşağıdakı fikirlər. Yox, bir dəqiqə sən çox şey bu əlvan metal götürülən yerin çoxunu vurmaq istəyir, bir dənə ortalığa bir şey çıxarmaq istəyir ki, yəni hamısı mənim, aha, sizə heç nə yox. Yəni bu da cənab prezidentdən xahiş edirəm və Mehriban xanımdan ki, yəni bizi də nəzər aslında, bir dəqiqə produktların hamısı qalxıb, sigaretdir, ondan sonra ayrıca 100 manat produktla sən deyib heç nə ala bilmirsən. Yəni onunla aşağıdakı ilə fikirləşmək lazımdır. Mən nə deyim, yəni dövlətlə dövlətçilik eləmək olmur da, qalsın belə xırtlə-xırtlə. Bu, onu hələ fikirləşməmişəm. Nə məcburdan köhnə işlərimə qayıdayım. Heç nə, köhnə işlərimdə özləri vaxt gələndə özləri biləcək. Bütün günüm bölmələrdə olacaq. Başqa yolu var ki, qəşət dövlətimiz var da, bir dəqiqə özünü fikirləşir, aşağı təqvələrini fikirləşmir. İcra da acdır, başına diyorum sənə, elə acdır ki, kökəlməzdir, biraz az, şey, qarnı arıqdır deyil, hə. Onca laf kökəlməzsiniz, ona görə. Bir dənə xarşinin prezidentdəndir, bir dənə Mehriban xanımdan, başqa nə deyim. Biri tanışdır, o da, ona görə mən girişə bilmirəm buna, ancaq qarayın yeri olanda qəşət girişirəm. İçinə çox şey eləmirəm buna. Hə, dirəşim, onda qıraq yerən onda özləri-özləri bizim yeşim qoyub qaçır qıraqdan. Jekin üstündə deyir ki, bir dəqiqə zəng edəyim. Bu 30-20 jekin bir gəhəsi var. Bu hallava cöngəsindəcə böyürürük. Jekin üstü zəng edəyə başlayıb böyürməyə. Aya, sənə deyirəm, çıx burdan, çıx burdan. Deyirəm, ay qardaş, niyə? Səbəb nədir? Və mən bununla dolanmalıyam, yoxsa yox. Mən bununla 5-10 maç çörək pul aparım. Kimsə ayıb bilsə, mən ayıb bilməmişim heç zaman. Mən evimə çörək aparıramsa, mənim üçün ayıbdir. Qıraqdakı ayıbların başına daş düşsün. Yəni, mən nə deyim? Axırım sözüm o ki, Mehriban xanımına və cənab prezidentə xahiş eləyim ki, bu işə yol qoysun. Ya işlə təmin eləyir, eləsin, biz də başımıza bir çarə qılaq. Görə haran daşın vuruq təpəmizi. Məşğulluq idarəsinə getmişəm, 300 manat maaş verir. O birisinə deyirəm, deyir 400 manat. Deyirəm, ay qardaş, deyir 400 manatına sən 7 dənə külfəti saxla. Ləhşədən 5 metərdir. 700 manatı da saxla. 700 manatı, 400 manatı, 300 manatı ailə saxlamaq olmur. Mən bayram günü zibilin bir önünə keçirdim. Mən baxamadım, neyinəməliyim. Hələ pul olmadı, bayram günü 3 gün getdim evdən. Getdim, oturdum, zibilin bir önünə üzümü allatdım ki, ayarlar, bir dənə çıxış yolu tap. O da elə olur ki, çıxış yolu tapdı, gəldim, hamıda yaxşı keçirdim bayramı. Oturur söhbət edin, deyim mənə ki, gözüm mənim yerimə qoy. Yəni sənin də aləm var, mənim də aləm var. Yəni məcbur qalıb, gev oğruq eləməli ya. Sən ləfanı soxmazsan çərim, mənim başlamasın donuz balası kimi böyürtməyə. O da alın bıraq. Zirəmiz Allah canısa qələsin. Qəşək qanım qoyub, elə qanım qoyub ki, aşağı təqvədəki acdır. Bir ələ bu olmuşum, birini basıb çırpıb aparırlar. Niyə? Zibiliyə baxdığına görə. Hə, yəni polisimiz də gəlib oğrunu tutmaqdan gəlib zibiliyin böyrünə kimi tutdu, ona aparır. Başlı şey eləmə. Nə deyir Asaqqal? Düz deyir. Düz eləmə Asaqqal. Allah köməndə olsun. Ha, yəni, nə deyim? Prezidentdən də xahiş eləm və Mehriban xanımdan.